Salam, xoş gəltdik məhəmmərlər. Deməli baxırıq güvəndə 121-dən sonrakı sualların izahına. Deməli 121 nömrəli sualda deyilir ki, verilmiş radiuslu çevrələr üzrə bərabər sürətlə hərəkət edən cismin kütləsi 2 dəfə azalır. Cismə təsir edən əvəzlayıcı qüvvənin qiyməti və cismin təcilinin qiyməti necə dəyişir? Deməli verilmiş radiuslu çevrə üzrə bərabər sürətlə hərəkət edən cismin kütləsi 2 dəfə azalır deyir. Cismə təsir edən əvəzlayıcı qüvvə və cismin təcili necə dəyişir? Deməli, çevril üzrə hərəkətdə verilmiş radiusu dediyücün biz təcili bu qiymətə tapırıq, mərkəzə qaçma təcilinin V kvadrat bölür. Baxın, bərabər sürətlə hərəkətdə sürətin modulu sabittir. Verilmiş radiusu deyir, radiusu sabittir. O zaman bizim təcilimizdə sabit qalır. Təcil dəyişməz. Çevrə üzrə hərəkətdə təcil kütlədən asılı deyil. Bəs əvəzlayıcı qüvvəyə nə olur? Əvəzlayıcı qüvvəndə düstur F = ma. Təcil sabit qaldı. Kütlə isə 2 dəfə azalır. Əgər e, kütlə 2 dəfə azaldısa, o zaman əvəzlayıcı qüvvədə 2 dəfə azalır. Qüvvə 2 dəfə azalır, təcil dəyişməz. Cavab E variantı olar. Baxırıq 122 nömrəli suala. Dilir, əvəzleyici qüvvənin proyeksiyasının zamandan asılılığı şəklində kimi olan 2 kq kütləli cisim x ox istiqamətində 3 m/s başlanğıc sürətlə hərəkət edir. 4-cü saniyanın sonunda cismin sürətini hesablayın. Baxın, bizə cismin başlanğıc sürətini 3 m/s olaraq verilib və 4-cü saniyədəki sürət istənir. Sürəti təyin etmək üçün biz qüvvə-zaman qrafikindən keçirik təcil-zaman qrafik. Grafik olduğu kimi qalacaq. Yəni bax birinci bu hissədədir grafik, sonra burdadır. Grafik olduğu kimi qalır, sadəcə qiymətləri də bax burdakı qüvvədir. Biz onu təcilə çeviririk. Təcilə necə çevirərik? Təcil nə idi? Qüvvənin kütləyə nisbəti. İndi burada qüvvə 14 N-dur. Kütləmiz də 2 kq-dır. Təcil nə olar? 14 bölü 2-dən 7 bura olur. Burada qüvvə 8-dir. 8, 8 bölü 2-dən 4 də bura olur. Zaman da bura 2 bura olur. İndi Biz təcil zaman qrafikini keçdiksə, burada nəyi təyin edə bilərik? Baxın, təcil zaman qrafikində fiqurun sahəsi bizə nəyi verir? Sürət dəyişməsini. Yəni baxın, bu fiqurun sahəsi ilə, bax burdakı fiqurun sahəsi ilə, burdakı fiqurun sahələrinin cəmi bizə sürətin dəyişməsini verəcək. O zaman bu sahəyə S1, bu sahəyə de S2 desəm, S1-i tapsam, burdakı düzbucağın sahəsi 7 * 2-dən 14. S2 ne tapsam bak buradaki düz bucağının sahası bu da 4 vur. Bura 2'di. 4 vur 2'den 8. O zaman sürat ne kadar değişir? 14 üstü 8. Demek ki süret 22 metre bölü saniye değişir. Şimdi son sürat ne zaman Delta V beraber V minus V sıfırdı. Bunun sürat değişmesi 22. V çıx. Başlangıç süratimizi de 3 idi. O zaman V'ni buradan alsam 25 metre bölü saniyeni vermiş olar. Cevabı A var yani. Oxuruq 123 nömrəli suala. Cismin sürətinin proyeksiyasının zamandan asılıq qrafiki verilib. 1 və 2 hissələrinə cismə təsir edən əvəzleyici qüvvələrin nisbət. Baxın. Yenə əvəzleyici qüvvənin düsturu MA. İndi eyni bir cisimdən söhbət gedir, kütlə sabit. O zaman qüvvə ilə təcil düz mütənasibdir. Yəni F1x-ın F2x-a nisbəti nə olmalı? 1-ci hissədəki təcilin proyeksiyasının 2-ci hissədəki təcilin proyeksiyasına nisbəti olmalı. Biz təcilin proyeksiyasını necə tapaq? Baxın, təcilin proyeksiyası nəyidir? Vx - Vx0 / t, yəni sürətin dəyişmə proyeksiyası zamana nisbət. O zaman birinci hissədə təcilimizi tapsaq, baxın, birinci hissə bura. Sürət 10 umuş 8-ə düşüb. Yəni 8 - 10 / 2 saniyə. Bu olar -1. Sonra ikinci hissədəki proyeksiyasını alsaq, baxın, sürət 8 idi. düştü zaman okuna. Yani sıfıra düştü. 8'den sıfıra düşürse demek ki ne olur? 0 çıl 8. 2 ile 4 arasında yine 2 saniye zaman kesmiş olur. Buradan da menfi 8 2'ye bölsek bu da eliyiz menfi 4. Dedik ki güvvelerin nisbeti nedir? Tercillerin nisbeti ile düz aslıdır. O zaman F1'in F2'ye nisbeti A1'in proyeksiyası menfi 1'in. A2'nin proyeksiyası menfi 4'e nisbeti. Bu da 1 bölü 4 dolar. Bunu da 10'lu e, kesre yazsak 0 tam %25'i Veris, cavab olar A variantı. Baxırıq 124 nömrəli suala. Deyir ki, m1 = 2 kq, m2 = 5 kq, m3 = 2 kq olan 3 yükdən ibarət sistem 36 N qüvvə ilə hərəkət edir. İp gərilməsini tapın. Baxın, əslində bunu keçən dəfədə bir üsulla həll elədik. E, yəni nə edirik? Əsas qaydası budur. Təcilini tapıb sonra Bu ip neyi dartır? M1'i dartır. M1A M1 şeklinde yazıp tapırık. Ama daha sade formada böyle yazılır. Tenasubura. Bakın bu 36 Newton ne kadar kütleni dartır? Bütün kütlenin hamsini dartır. De Düzdür değil mü? Yani 2, 5, 2 toplasak 9 kilogramı dartır. Ve bu ip neyi dartır? Özünden sonrakini dartır. Yani sadece M1'i dartır. 2 kilogramı dartır. O zaman buradan T'ni alsam olur. 2 vur. 36 bölünsün. 9, 36 ile 9 gezse 4, 2 dördünü de eleyir. 8 N. Cavab olur B variantı. Baxırıq 125 nömrəli suala. Hamar üfüqi müstəvidə m1 və m2 kütlələr iki tirciq vardır. İkinci tirciyə füqi istiqamətdə F qüvvəsi tətbiq olunmuşdur. İkinci tirciq birinci tirciyə hansı qüvvə ilə təsir edir? İkincinin birinciyə təsiri nə qədərsə, birincinin ikinciyə təsiri olur. Newton 3-cü qanuna görə təsirin əks-təsirə bərabərdir. Bəs yaxşı, burada mən e, bu təsir necə təyin edirəm? Bunu da belə bir formula yazırıq, daha asan olur. Qüvvəni tərsinə çevirdim bu şəkildə. Bu M2 cismidir və sanki bunların arasında bir ip var və bu da M1 cismidir. Bunların bir-birinə təsiri aralarındakı ipdəki gərilmə qüvvəsidir. Bu ip gərilməsini tapsan, elə M1-i tapsan. Bunun da bir az öncə yazdığımız sual kimi yazılır. Baxın, F qüvvəsi nəyə də artır? Bütün kütlələr. Yəni M1-lə M2-nin Her ikisini de artır. İp neyi de artır? Özünden sonraki kütleni. Yani M1'i. Burada o zaman ben T'ni alsam ne olacak? F vurulsun M1 bölünsün M1 plus M2'ni vermiş olur. Bu da olur. 125 de doğru cevap. B varyantı. Bakırıq 126 nömrəli suala. Deyilir ki, F=4 N vəzliyi qüvvənin təsiri altında suknat halından hərəkətə başlayan cismin yer dəyişməsinin proyeksiyasının zamandan asılıq qrafiki verilmişdir. Cismin kütləsini hesablayın. Baxın, qüvvə var. Düzdürmü? Bizdən kütləni tapmasını tapmağımızı istəyir. O zaman bizə bu qrafikdən istifadə edərək təcilə tapmaq lazımdır. Təcil də necə taparıq? Məsələdə deyir ki, cisim suknatdan hərəkətə başladı. Yəni başlanğıc sürət 0 Ve verilen grafik yer değişmenin zamanla ası grafikidir. Sükunet halından başlayıp hareket edir. Yer değişmenin reaksiya düsturubu olmaz mı? Ax t kvadratı bölünsün 2. Yani A t kvadratı bölü 2. Buradan A'nı tapmalıyım. Gətirib yerine yazıram. Bax, məsələn, yer değişmenin 25 götürsəm. Bərabərdir. A, a vur olsun. Zamanı o zaman 5 saniye götürmeliyim. Kvadratı 25 bölü 2. O zaman bu 25'ler geçse A buradan olur ki. İndi bizə deyir kütləni tap, düzdürmü? Qüvvə düsturundan düzdür, isən F = MA-dır. Burdan o zaman mən A-nı alsam, bu F bölünsün A olar. E qüvvəmiz 4 N, təcil 2, demək ki, kütlədə 2 kq-ı vermiş olar. Cavab olar E variantı. Baxırıq 127 nömrəli suala. Kütləsi 5 kq olan cisma təsir edən əvəzlayıcı qüvvə -35 N-dur. Nə qədər müddət sonra cismin sürəti 0 olar. Deməli baxın. Əvəzləyici qüvvəyə verilib -35 N. Əvəzləyicinin -35 N verilməsi bunu göstərir. Əvəzləyici qüvvə cismin hərəkətinin əksinədir. Bax burada da göstərdim. Əvəzləyici qüvvə hərəkətin əksinədir. E, əvəzləyici qüvvə istiqamətə nə yönəlir? Təcil. Demək ki, təcil də hərəkətin Eksine yönelmiş olur. Bu cisim yavaşlayan hareket eden bir cisimdi. Şimdi bu cismin neçe saniye sonra dayandığını nece tapıram Deyir ki ne kadar müddet sonra sıfır olar sürəti, yani nece saniye sonra dayanar? Bu bizden müddetini tormuz müddetini tapmamız istiyor Tormuz müddetini nə idi? V sıfır bölünsün a. ve V sıfır var, anı lazım Anı da nece tapıram Bize modul lazım da zaman tapıram. qüvvəni bölürəm kütləyə. Bax, qüvvənin qiymətini götürürəm. Çünki bu mənfi onun istiqamətini göstərir, hərəkətin əksinə olduğunu göstərir. Qiyməti 35 N bölünsün kütləmiz 5 kq. Demək ki, bizim təcilimiz 35/5-dən 7 m/s2. Aparıb yerinə yazıb tormoz müddətini tapaq. Başlanğıc sürətim 14, təcilim 7. Demək ki, bu cisim 2 saniyə sonra dayanmış olacaq. Cavab olur 127-də C variantı. Baxırıq 128 nömrəli sualı. M kütləli ABC cisimləri şəkildə göstərildə kimi hərəkət edir. Cisimlərin aldığı təcillərin modulları arasında hansı münasibət doğrudur? Biz təcili tapmaq üçün nə etməliyik? Cismə təsir edən əvəzleyici qüvvəni bölməliyik kütləsinə. Düzdür, bu şəkildə tapırıq. O zaman birincinin təcilini tapsam, yəni A-nın təcilini tapsam, A-ya təsir edən qüvvə sadəcə F -dir. Başqa deyəsbigüvə yoxdur, sürtünmə də nəzərə alınmır. Sadəcə 2F var, düzdürmü? Deməli yazıram 2F, kütləsi deməli. Deməli bu oldu A-nın təcilə. Gəlin F böləmə də A deyək, F böləm nisbəti də A olsun. O zaman bunun təcili 2 ad. Sonra B-nin təcilinə baxıram, baxın indi. Burda nə görürük? B-yə bir F qüvvəsi təsir edir, hərəkətə parallel. Bir də hərəkətə perpendikulyar istiqamətdə də başqa bir F qüvvəsi var. Baxın. Bu hərəkətə parallel olan F qüvvəsini bu dayağın reaksi qüvvəsi tarazlaşdıracaq. Yəni bu qüvvə, bu F qüvvəsi təcil yaradan bir qüvvə deyil. Bu qüvvənin təsiri ilə reaksi qüvvəsi artmış olacaq. Yəni belə düşünün də, burada bir cismimiz var. Toxti bu cismin kütəsi 2 kq-dır, səth üzərindədir. E, bu cismə yuxarıdan aşağıya doğru bir 20 N qüvvə təsir edir. E bu qüvvə nə işə yarayırsa, reaksi qüvvəsini tarazlaşdırmaq üçün. Bunun aşağıya doğru ağırlığı 20 N olacaq. O zaman səthin reaksi qüvvəsi nə olur? bu f ilə, yəni bu 20 N-u, bu 20 N cəm, yəni burdakı reaksiya qüvvəsi olur 40 N, təsir, təsirə qarşı təsirə bərabər olur. Bu qüvvəni reaksiya qüvvəsi tarazlaşdırır. Onun üçün də təcil tapanda həmin qüvvənin götürüb istifadə etməyə ehtiyac yoxdur, çünki o qüvvəni reaksiya qüvvəsi tarazlaşdıracaq. O zaman bu qüvvəni götürmürəm. Bunu reaksiya qüvvəsi tarazlaşdırır. Bu cismə təsir edən əvəzləyici qüvvə sadəcə f olur. Deməli olur f/kütlədə m. O zaman f böləm bu a-dır. Sonra b üçün götürürəm. Baxın, indi b-də bir şey var. B-yə sağa doğru 3F qüvvəsi təsir edir, sola doğru F təsir edir. Bunlar bir-birinin əksi olduqlarından əvəzleyici bunların fərqidir və nə qədər olur əvəzleyici qüvəs sağa doğru yönələcək və 3F - F-dən 2F olur. Deməli əvəzleyici qüvə olur 2F, cismin kütləsi də m. Bu da F böləmə A desəm, bu da 2A-nı vermiş olur. Bu C-dir. Deməli nə oldu? A-nın təcili ilə C-nin təcili bərabər oldu. B-dən isə böyük olmuş oldular. AC-yə bərabər B-dən böyük cavab olur E variantı. Yani. Bağırıq 129 nömrəli sualın. Eyni kütləli cisimlərin təcəllərinin modulları arasında hansı nisbət doğrudur? Yenə baxın, təcili tapmaq üçün nə etməliyik? Qüvvəni kütləyə bölməliyik. Məsələdə deyir ki, eyni kütlələr, yəni bu da m-dir, bu da m-dir. O zaman burada təcillə kütlə sabit qaldığımdan təcillə qüvvə düz mütənasibdir. Deməli, a1-in a2-yə nisbəti nə olacaq? 1-ciyə təsir edən əvəzleyici qüvvənin 2-ciyə təsir edən əvəzleyici qüvvəyə nisbəti. 1-ciyə e nə qədər əvəzleyici qüvvə təsir edir? 12 ilə 18 eyni istiqamətdə olduğuna toplandı. 1-ciyə 30 N əvəzleyici qüvvə təsir edir. 2-ciyə də sağa doğru 18, sola doğru 12 olduğuna burdakı əvəzleyici qüvvə sağa doğru 18 - 12-dən 6 N. Bölünsün 6. 36-ya böləndə 5. Bunu da çarpaz vursaq a1 5a2-yə bərabər olmuş oaxacaq. Cavab ular E variantı. Baxırıq 130 nömrəli suala. Təcilin əvəzleyici qüvvəyə nisbətli qrafikin əsasən cisimlərin kütlələrin nisbəti. Baxın, qüvvə düsturu ilə kütləni alsaq nə olur? F bölə A. Yaxşı, burdakı qüvvənin təcilə nisbəti istənilir. E, qüvvəni təcilə böləndə bu bucağın nəyini verir? Aşağına yuxarıya bılan nə olur? Kotangens alfa. Demək, kütlə kotangens alfa. Yəni burada m1-in m2-yə nisbəti nə olmalı? Kotangens alfa 1-in kotangens alfa 2-yə nisbəti. Cavabı isə tangenslə ifadə etdiyü üçün tangenslə kotangens tərstir. O zaman tangensi tərs olacaq. Tangens alfa 2-nin tangens alfa bidrən nisbəti olar. Cavab olar C variantı. Baxırıq 131 nömrəli suala. Kütləsi 12 kq olan cismin sürətinin modulunun zamandan asılı qrafiki verilmişdir. Cismə təsir edən əvəzədici qüvvənin modulunu hesabla. Baxın indi, əvəzleyici qüvvənin üstündə nə idi? MA, düzdürmü? Mən o zaman təcilə tapmıram. Təcili qrafikdən taparam. Necə taparam? Təcil nə idi? Sürət dəyişməsinin zamana nisbəti, düzdürmü? Zaman dəyişməsinə nisbəti. E baxın, burada bir üçbucaq yaratsam. Baxın, bu hissə sürət dəyişməsidir. Burada zamanın dəyişməsidir. E, yaxşı, bu bucağın nəyi? Qarşı katetin bitişə olan nisbəti, çünki V-nin T-yə, yəni qarşının bitişə tangensidir, düzdürmü? Demek ki təcil tangens 30 dereceye beraber. Tangens 30 dereceni de sinus 30 bölünsün kosinus 30 kimi yazsa kıymetini alar. Bu da ne olacak o zaman? Sinus 30 dereceni 0.5 olarak verip kosinus 30 dereceni ise 0.8 olarak verip. Demek ki bizim tercihimiz buradan 5 böl 8 nisbətinde olur. Aparı bir yerine yazıram. Övazlayıcı güvü beraber kütle 12 vur 5 böl 8'e. Bu 8 ile 12'ni aparsa 4-ə e ixtisar edəsək, 3 bura, 2 bura. Bu da olur 15/2. O zaman əvəzlayıcı qüvvə buradan 15/2-dən 7.5 N-u vermiş olur. Cavab olur B variantı. Baxırıq 132 nömrəli suala. Sükunət halından hərəkətə başlayan 2 kq kütləli cisma təsir edən Əvəzleyici qüvvənin proyeksiyasının zamandan asılıq qrafiki verilmişdir. 4-cü saniyənin sonunda cismin sürətinin modulunu tapın. Yenə baxın. Cisim sükunətdən başlayıb hərəkətə. Başlanğıc sürəti 0. 122-də həll etdiyimiz sualın bir başqa formasıdır. 4-cü saniyədəki sürəti tapın deyir. Nə edirəm? Təcil-zaman qrafikinə keçirəm. Bax, qüvvə-zaman qrafikini keçirirəm təcil-zaman qrafikinə. Qrafik olduğu kimi qalır. Biri burada olacaq. Biri də burada. Olur. Baxın, bura 2 saniyə, bura 4 saniyə. İndi burada qüvvə 6-dır, kütlə 2-dir. Tərcil nə olur? F bölm m 6 bölü 2-dən 3. Burada qüvvə -4-dür. Kütlə 2-dir. -4 bölü 2-dən bura da olur mənfi. 2. İndi burada nəyi tapıram? Baxın, burdakı fiqurların sahələrinin cəmi mənə sürət dəyişməsini vermiş olur. Və bir də belə bir şey edirik də. E, vektoriyal kəmiyyətləri təyin etdiyimiz zaman sürəti vektorel oluna sahə ilə tapanda belə bir üsuldən istifadə edirik. Yuxarıdakı fiqur sahələrini müsbət, aşağıdakı fiqur sahələrini mənfi deyirik. Daha dəqiq cavab almış olur. O zaman mən yuxarıdakı fiqurun sahəsini tapsam nə olur? 3 * 2-dən 6. Aşağıdakı fiqurun sahəsini tapsam amma bax -2 * bura 2 olduğundan -4. O zaman burdan sürət dəyişməsini alsam nə olur? 6 + -4-dən Elir sürat değişmesi 2 metre böl saniye. Delta v de neye beraberdi? V minus v sıfır Düzdür mü? mi? Bakın sürat değişmem 2, v çık. Başlangıç süratim sıfır idi. Sükunetten başlayıp. O zaman dördüncü saniyedeki süratim ile 2 metre böl saniyemiş. Doğru cevap olur. 132'de e, B varyantı. yandı. Kesinlikle 132'yi ünem veren değilir ki. A və B cisimlərinin aldığı təcilin əvəzleyici qüvvənə xaslıq qrafiki verilib. Bu iki cisim bir-birinə bağlanaraq 20 N qüvvənin təsiri altında hansı təcillə hərəkət edir? Deməli, A və B cisimlərini deyir ki, bir-birinə bağlayaraq 24 N qüvvənin təsiri ilə hərəkət etdirsək, hansı təcillə hərəkət edənlər? E, bunların təcilini tapmaq üçün mən qüvvəni bölməliyəm sistemin kütləsinə. O zaman mənə A və B cisimlərinin kütləsi lazımdır. Kütləni də necə taparam qrafikdən? Qüvvəni təcilə bölərək. Baxın. A-nın kütləsini tapsam, A-ya təsir edən qüvvə 12, A-nın təcili 3. 12/3 A-nın kütləsi 4 kq. B-yə baxsam, B-yə təsir edən qüvvə 24, B-nin təcili yenə 3. 24/3-dən B-nin kütləsi də 8 kq. O zaman burdan A-nəyə bura bulur. Təsir edən qüvvə 24 N, sistemin kütləsi 4+8+12 kq. Demək ki, təcil buradan 2 metr bölünsünə kvadratı verəcək. Cavab olur E variantı. Baxırıq 134 nömrəli suala. Verilmiş cisimlər eyni F qüvvəsinin təsiri altında modulca eyni təcillə x ox istiqamətində hərəkət edir. Cisimlərin kütlələri arasında hansı münasibət doğrudur? Deməli, təcirlər eynidir. Yəni bunun təcil A dirsə, bunun da təcili A dır, bunun da təcili A dır. İndi kütlələri müqayisə etmək istəyiriksə, o zaman buna baxmalıyıq. Baxın əvəzleyici qüvvənin üstünə idi F = ma. Burdan m n-ə bərabər olur. Əvəzleyici qüvvə bölünsün təcəllər eynidirsə kütlə ilə qüvvə düzas. Düzdüm? Bu qüvvə dediyimiz nədir? Təcil yaradan qüvvə. Təcil yaradan qüvvə nə idi? Hərəkətə paralel olan qüvvə. O zaman biz burda görürsüz qüvvələr bucaq altındadır. Biz bunların hərəkətə paralel olan toplananlarını alırıq. Baxın, birincini alsaq buranı F1. Nə olur? F vur cosinus 30 dərəcə ikincinin paralelini alsaq F2-ni. Nə olacaq? F vur kosinus 70 dərəcə. Üçincünü alsaq F3-ü, nə olacaq? F vur kosinus 60 dərəcə. Baxın, hamısı F-dir. E, o zaman nəyə baxıram bucağa. Kosinusda nə idi? Bucaq ıı, belə deyək də kiçik olduqda qiyməti böyük olur. O zaman ən kiçik bucaq A-dadır. Deməli F1 ən böyük qiymət alır. Sonra F3 olur, sonra F2 olur. Kütlədə bunun eynisi olar. Yəni m1 böyükdür. M3 > M2 olar. 1 3 2 kimi yönələcək. Cavab olar C variantı. Baxırıq 135 nömrəli suala. M1 = 4 kq və M2 = 6 kq kütləli cisimlərdən ibarət sistemdə M1 kütləli cisimə şəkildə kimi 40 N qüvvə təsir edir. İpdəki gərilmə qüvvəsini tap. Baxın, ya burdakı gərilməni taparam. Ya da eyni ipə eyni gərilmə olur, burdakını taparam, hər ikisi eynidir. Bunun üçün mənə təcil lazımdır. Təcili tapmaq üçün sistəmə hərəkətə gətirən əvəzləyici qüvvəni bölməliyəm sistemin kütləsinə. İndi baxın, burada m1 4 kq-dur, m2 6 kq. Deməli m1-i bir aşağıya doğru 40 N ağırlıq qüvvəsi çəkir, bir də burdakı F də 40 N-dur. m2-ni is aşağıya doğru 60 N çəkir. O zaman baxın, sol tərəfdə, sağ tərəfdə 80 N var. Demək ki, bu sistem sağa doğru hərəkət edəcək. Sağa doğru gedir. Əvəzleyici qüvvə nə olar? 80 - 60-dan əvəzleyici qüvvəmiz oldu 20 N. Bu hissə yuxarı gedir. Bura isə aşağı gedir. Bu şəkildə hərəkət edir. Deməli, əvəzleyici qüvvə oldu 20 N. Sistemin kütləsi də 6 + 4-dan 10 kq. Demək, təcilim 2-dir. İndi baxın, gəlib sadəcə bax bu hissəyə baxaq, m2-yə baxaq, burdan tapaq. Bu sistem yuxarı gedir ə e, yuxarı gedirsə demək ki bunun yuxarı çəkən qüvvə daha böyük olmalı. Yəni ip gərilməsi ki yuxarı çəkir, ip gərilməsi böyük olmalı. Yəni bunu düşünün, ayrıca çəkin. Bu m2-dir. Bunun yuxarıya doğru ip çəkir T var, aşağıya doğru isə ağırlıq qüvvəsi var m2g. Bura 60 N-dur, amma bu sistem yuxarı gedir. Yuxarı gedirsə demək ki yuxarıya doğru yönələn qüvvə daha böyükdür. Biz də Newton 2-ci qanunu tətbiq edəndə, yəni əvəzləyici qüvvəni tapanda Böyük güvədən kiçik qüvvəni çıxmalıyıq. O da nə olar o zaman? Böyük qüvvə T çıxılsın M2J bərabər M A-ya. M2 vur A. Burdan da T çıxılsın. Deməli bizdəki M2J 60 N bərabər M2 kütləsi 6 kq təcilimizdir ki. Burdan T-ni asan nə olur? 60 üstə -də 12-dən 72 N-u vermiş ol. Cavab olur E variantı. Baxırıq 136 nömrəli suala. Tərpanmaz blokdan kütlələri 6 və 4 olan yüklər asılmışdır. A dayağı götürülərsə neçə saniyədən sonra yüklər arasındakı məsafə 8 metr olar. Deməli baxın A-nın kütləsi 6 kq, B-nin kütləsi 4 kq-dadır. O zaman bu dayağa götürdüyümüz anda sistem M1-ə tərəf hərəkət etməyə başlayır. Yəni M1 yükü aşağıya doğru gələcək, M2 yükü isə yuxarıya doğru qalxacaq. Aradakı məsafənin deyir 8 metr olması üçün. O zaman baxın aradakı məsafə dediyi baxın buradakı Buranın 8 metr olması üçün nə olmalıydı? Bunun 8 metr olması üçün bu tərpənməz blokdur. Yəni birinci yük nə qədər aşağı gedirsə, ikinci yük də o qədər yuxarı qalxır. O zaman belə olmalı aradakı məsafənin 8 metr olması üçün. Birinci yük aşağıya doğru 4 metr gəlməli, ikinci yük də o zaman yuxarıya doğru 4 metr qalxır və aradakı məsafə 8 metr olur. Demək ki, burada hər hansı bir yükün birinin getdiyi yol 4 metrə bərabərdir. İndi buradan mən zamanı necə tapıram? Baxın, ilk başda dayağı olduğu zaman sükunətdə idilər. Dayağı götürdüyün anda hərəkət başladı. Yəni hərəkətə sükunətdən başladılar. Başlanğıc sürət 0. Və getdikcə sürətlənəcəkləri üçün yeyinləşən hərəkətdirlər. O zaman yol düsturu bu olar: AT kvadrat bölünsün 2. Burada bax yolum var 4 metr. Zamanı tapmıram. E bunun üçün əvvəlcə təcil bilməliyəm. Təcil də necə tapılırdı? Sistemin təsir edən əvəzleyici qüvvə bölünsün sistemin kütləsi. İndi Bunu aşağıya doğru 40 N çəkir. Bunu aşağıya doğru 6 kq onlar 60 N çəkir. Demək ki, əvəzleyici qüvvə sola doğru 60 - 40-dan 20 N olur. Əvəzleyici qüvvəmiz 20 N, sistemin kütləsi də 6 + 4-dən 10 kq. Deməli, təcilimiz olur 2. İndi bax, bu ifadədə yerinə yazıb təcilimizi zamanı tapıram. 4 metr yol bərabər 2 vur təcilimiz 2 idi. vur t kvadrat / 2-lər getdi mi? t kvadrat 4 olar. O zaman t burdan 2 saniyəni vermiş olacaq. Cavab olar A variantı. Baxırıq 137 nömrəli suala. Tərpenməz blokdan keçirilmiş, uzanmayan və çəksiz ipdən şəkildə kimi yüklər asılmışdır. M2 böləyim 1 4 olarsa sistemin təcilini hesablayın. Baxın, bizə nə verilib? M2-nin M1-ə nisbəti 4dür. Yəni bunu o zaman belə deyək də. M2 4 olsun, M1 də 1 olsun. 4-ün 1-ə nisbəti 4. Deməli bax M2 4 kilo oldu, 4 kq, M1 1 kq. Təcili tapmaq üçün nə edirəm? Əvəzlayıcı qüvvəni bölürəm sistemin kütləsinə. İndi nə oldu? Bunu aşağı çəkən o zaman 40 N, bunu aşağı çəkən 10 N. Demək ki, burada əvəzlayıcı qüvvə sola doğru 40-dən 30 N. Əvəzlayıcı qüvvəmiz oldu 30 N. Sistemin kütləsi də 1/4-dən 5 kq. Deməli təcilimiz 6 metr bölünsüniyə kvadrat. Doğru cavab olur D variantı. Baxırıq 138 nömrəli suala. A və B cisimləri üfüqi səth üzərində sabit qüvvənin təsiri ilə düz xəttli bərabər təcilə hərəkət edir. B cisminin hərəkət təcəlinin qiyməti. Burada sürütün nəzərə alınmadığından və başqa da bir qüvvə olmadığından bunlar eyni təcilə hərəkət edir. Yəni bunun təcili адsa bunun da təcili адır. Və ümumi hər ikisinin təcili sistemin təcilidir. Yəni ikisinin təcili də sistemin təcilinə bərabərdir. Eyni təcilə gedirlər. O zaman təcili tapmaq üçün nə deyirdik? Əvəzləyici qüvvəni bölürük sistemin kütləsinə. Burdakı əvəzləyici qüvvə sadəcə 60 N, başqa qüvvə yoxdur. Qüvvəmiz 60. Sistemin kütləsi də 32-dən 5 kq. 60 bölükdən demək ki, təcilimiz 12 m/s2. Baxırıq 139 nömrəli suala. Həqiqət müstəvi üzərindəki 5 kq kütləli cismə qiymətləri 15 və 10 N olan iki qüvvə təsir edir. Bu qüvvələrin əvəzlayıcısı cismə verdiyi təcil. Yenə təcili tapmaq üçün nə etməliyəm? Əvəzlayıcı qüvvəni bölməliyəm kütləyə, sistemin kütləsinə. İndi baxın F1 15 N, F2 10 N. O zaman burdakı əvəzlayıcı qüvvə böyük qüvvə istiqamətində, sağa doğru 15 - 10-dan əvəzlayıcı qüvvə oldu 5 N. Əvəzlayıcı qüvvə 5 N. Sistemin kütləsi də 5 kq-dur. O zaman buradan 5/5-dən təcil 1 m/s2 vermiş olur. Baxırıq 140 nömrəli suala. Sistemin təcilinin ona təsir edən qüvvələrin əvəzləyicisini asılı qrafik verilmişdir. Bu cismin kütləsi neçə kq-dur? Baxın, kütlərini tapanda nə etməliyəm? Qüvvəni təcilə bölməliyəm. İndi məsələn, qüvvəmiz 6 N olanda təcilimiz olur 3 m/s2. Bu da ne olur zaman? 6 bölü 3'den 2 metre bölü saniye kvadrat. 12'ye 6 da götürebilirdik. Yine 12 bölü 6 yine 2'ni verecekti. Doğru cevap olur. 2 metre bölü saniye kvadrat. Bu kadar emelimler. İzlediğiniz için teşekkürler. Videonu beğenip paylaşmayı ve e, özünüzde görürsünüz. Derslerimiz Meymi Tedris Merkezi'nin YouTube kanalında paylaşır. Kanala da abone olmayı unutmayın. Sağ olun.